Sen kimsin? Həkimi əjdəha udub, dostları daşa döndürüb, indi səni axtarır. Vaxtın varkən qat canını qurtar. Məni qorxaq bilirsən? Heyf ki qadınsan, yoxsa? Əl saxla iki, qolundakı qüvvət sənə lazım olacaq. Yaxşı de görüm, sən kimsin? Yaxşı, kim olduğumu deyərəm. Ama söz ver ki, ben deyenden sonra sirrimi hiç kime atmayacaksın. Hekimi ve ustamı xilas etmeyince, geceler ve gündüzü dincelmeyeceksin. An bitirin ki, bu soğan kimi dərimi soysalar da, kağıt kimi ətimi tükə-tükə doğrasalar da, sirrini hiç kese atmayacaksın. Həkim babanı və ustanı xilas etməyincə gecələr yatmayıb gündüzlər dincəlməyəcəm. Mətanət Şamaxı